Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıbovun böyük oğlu Rıza Talıbovun əməkdar artist müğənni Röya Ayxana 8 milyonluq mülk hədiyyə etməsi barədə xəbərlər yayılıb. Bəzi kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə tirajlanan bu iddiaya görə Bakı Buzovna yolunda Zağulba prospektində yerləşən həmin dəbdəbəli saray 20 sot torpaqda inşa olunub. Qeyd olunur ki, Röya Ayxan Naxçıvanda 2019-cu ilin avqustunda konsert verib. Bu konsertin təşəbbüskarı da Rıza Talıbovun olduğu bildirilir. Hətta Röya Ayxanın vaxtilə Rıza Talıbovun sevgilisi olduğu da iddialar sırasında vurgulanır. Moderna saytı iddialara münasibət öyrənmək üçün əməkdar artist Röya Ayxanla əlaqə saxlamağa çalışıb. Müğənninin özü ilə danışa bilməsəydə prodüseri telefona cavab verib. Röya Ayxanın prodüseri Kənan Bayramov açıqlamasında deyib ki, yayılan xəbərlər şayiədir və həqiqəti əks etdirmir. Belə bir şey olmayıb. Rıza Talıbov Röya xanıma heç bir mülk bağışlamayıb. Siz bu cür məlumatlara hələ də necə inanırsınız? Xatırladaq ki, Rıza Talıbov hazırda Dövlət Miqrasiya Xidmətinin Vətəndaşlıq Məsələləri Baş İdarəsinin rəisi, 3-cü dərəcəli Dövlət Miqrasiya Xidməti müşaviridir.